Bu ilki Formula 1 yarışlarına hazırlıq çərçivəsində Trasta aparılan təmir işləri ilə əlaqədar yolun Neftçilər Prospektinin Azneft dairəsindən Abşeron Mariot Otelinə qədər hissəsində hərəkət məhdudlaşdırılacaq. Bakı Şəhər Halqası Əməliyyat Şirkətindən verilən xəbərə görə yolun sözügedən hissəsində yaranacaq sıxlığı nəzərə alaraq sürücülərdən alternativ yollardan istifadə etmələri xahiş olunur. Bakı Şəhər Halqası Əməliyyat Şirkəti yolların bağlı olmadığını, yalnız hərəkət zolağının sıxlaşdırıldığını bəyan edir. Qeyd edək ki, Formula 1 üzrə Azərbaycan Qran Prisi iyunun 10-12 tarixlərində baş tutacaq.